Xocalıda kütləvi məzarlıqda qalıqları tapılan daha bir nəfərin şəxsiyyəti müəyyənləşdi. İrəliyən dəqiqələrdə bu barədə daha ətraflı təqdim edəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara nəzər salaq. Ordumuzun mövqeləri atəşə tutuldu. Müdafiə Nazirliyi düşmən təxribatı ilə bağlı məlumat yaydı. Ağdamda detonator partladı. Mina təmizləmə agentliyinin əməkdaşı yaralandı. Bakıda yataqxanada yanğın baş verdi. Təhlükəsizlik səbəbindən sakinlər binadan təxliyə edildi. Anonslarımızı izlədi, indi isə daha ətraflı. Paytaxtın Binəqədi rayonunda yataqxanada yanğın baş verib, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin müvafiq xilasetmə qüvvələri cəlb olunub. Hazırda əməkdaşımız Mərahim Nəsibov da sözü gedən ünvandadır. Onunla canlı bağlantı yaradaraq ən son məlumatları öyrənməyə çalışacağıq. Salam Mərahim, hər vaxtın xeyir olsun. Buyur, sənə eşidirik. Salam Səbinə, hər vaxtınız xeyir olsun, siz və izləyicilərimizi salamlayırıq. Bəli, xəbər verdiyimiz kimi bugün səhər saatlarında Azərbaycan Dillər Universitetinin Binəqədi rayonu Səttar Bəhlulzadə küçəsində yerləşən yataqxanasında yanğın hadisəsi baş verib. Yanğından dərhal sonra Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları hadisə yerinə cəlb olunub və ilkin müdaxilə nəticəsində yanğın söndürülüb və bundan sonra yanğının tam söndürülməsi istiqamətində işlər davam etdirildilər. Biraz əvvəl Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları hadisə yerini tərk etdilər, yanğını tam söndürərək. Yanğından geriyə qalanlar isə bu görüntülərdir. Təxminən 3-4 mənzil tamamilə yanıb məhv olub və mənzillərdə demək olar ki, yəni sakinlərə məxsus əşyaların əksəriyyəti məhv olub. Onu da qeyd edeyim ki, biraz əvvəl canlı yayımda Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdulla da hadisə yerində idi və onun bildirdiyi məlumata görə yataqxana Dillər Universitetinin balansında olsa da burada universitetin heç bir tələbəsi yaşamayıb və burada məcburi köçkünlər yaşayıblar və təxminən hadisə nəticəsində ilkin məlumatlara görə təxminən 4 sakin tüstüdən zəhərlənərək təcili tibbi yardım maşınlarına əyləşdirilərək xəstəxanalara aparıldı. Həmçinin bir sakin yanğından xilas olmaq üçün yataqxananın ikinci mərtəbəsindən həyata atıldığı üçün ağır bədən xəsarətləri alıb. O da təcili tibbi yardım avtomobili ilə hadisə yerindən kənarlaşdırıldı və məlumata görə hadisə ilə bağlı araşdırma aparılır. Çünki hadisə mənzillərdən birində baş verən yanğın nəticəsində genişləndiyi qeyd olunur və ondan sonra digər mənzillərə keçdiyi bildirilir və hadisə ilə bağlı da araşdırmalar davam etdirilir və təbii ki, hər hansı yeni bir məlumat olduqca da izləyicilərimizə çatdıracağıq. Hələlik isə bizim çatdıracağımız məlumatlar bunlardır. Səbinə, buyur, söz yenidən sizdədir. Təşəkkür edirəm Mərahim sizə ətraflı və dolğun məlumatınıza görə. Dəyərli izləyicilərimizə isə bir daha xatırladaq ki, hazırda bizimlə canlı bağlantıda əməkdaşımız Mərahim Nəsibov idi və o bizə paytaxtın Binəqədi rayonunda yataqxanada baş verən yanğınla bağlı ən son məlumatları çatdırdı. Biz isə buraxılışımıza davam edirik. Ermənistan ötən gün Brüsseldə keçirilən görüşdən və qərb tərəfdaşlarından alınan təminatlardan görünür ruhlanıb. İrəvan hakimiyyəti Azərbaycana qarşı təxribat xarakterli militarist kursunu davam etdirir. Belə ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri yenidən təxribata cəhd göstəriblər və mövqelərimiz müxtəlif çaplı atıcı silahlardan atəşə tutublar. Azərbaycan ordusunun mövqələri atəşə tutulub, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, aprelin 5-i saat 21:55-dən 23:20-dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Müsürskənd, Basarkeçər rayonunun Aşağı Şorca, Yuxarı Şorca, Günəşli və Görüs rayonunun Ərəvus yaşayış məntiqələri istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Tovuz rayonunun Əlibəyli, Daşkəsən rayonunun Xoşbulaq, Kəlbəcər rayonunun Yellicə, Zəyli və Laçın rayonunun Cağazur yaşayış məntiqələri istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub.
Qeyd edək ki, ötən sutka ərzində Azərbaycan ordusunun müxtəlif istiqamətlərdə yerləşən bölmələri ümumilikdə 30 dəfə atəşə tutulub. Kaliberin yaydığı görüntülərdə isə qarşı tərəfin öz silahlı qüvvələrini Şərqi Zəngəzur istiqamətində şərti sərhədə cəmləşdirdiyi açıq aydın görünür. Ermənistan rəsmiləri öz havadarları ilə birgə hər nə qədər bu cür fəaliyyətlər Azərbaycana qarşı yönəlməyib desələr də biz əksini görürük. Aprelin 5-də Brüsseldə keçirilən görüşdən və qərb tərəfdaşlarından alınan təlimatlardan ruhlanan Ermənistan hakimiyyəti Azərbaycana qarşı təxribat xarakterli militarist kursunu davam etdirir. Kaliber xəbər verir ki, İrəvan silahlı qüvvələrini Şərqi Zəngəzur istiqamətində şərti sərhəddə cəmləşdirir. Ermənistan rəsmiləri öz havadarları ilə birgə bu Azərbaycana qarşı yönəlməyib desələr də biz əksini görürük. Brüsseldə keçirilən üç tərəfli görüşə rəsmi Moskvadan sərt cavab gəlib. Bu ölkənin Xarici İşlər Nazirliyindən bildirilib ki, Qərb bugünə də Rusiya, Azərbaycan və Ermənistan arasında əldə edilən üç tərəfli bəyanatların reallaşmasına mane olur. Həmçinin İrəvanı regionda son dərəcə təhlükəli planlarını həyata keçirmək üçün alətə çevirmək istəyirlər. Brüsseldəki görüş Cənubi Qafqazı geosiyasi qarşıdurmaya çəkmək üçün növbəti cəhddir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. Biz 2024-cü il aprelin 5-də Brüsseldə keçirilən Ermənistan, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı formatında yüksək səviyyəli görüşü kollektiv Qərbin Cənubi Qafqazı geosiyasi qarşıdurmaya çəkmək üçün növbəti cəhdi kimi qiymətləndiririk. Regiondan kənar qüvvələrin Cənubi Qafqazın işlərinə məsuliyyətsiz müdaxiləsi regionda sabitlik, təhlükəsizlik və iqtisadi inkişaf üçün ən mənfi nəticələrə gətirib çıxara bilər. Yeni bölcü xətlərin yaranmasına, eləcə də gərginliyin artmasına səbəb olar. Bəyanatda deyilir. Sənəddə həmçinin vurğulanıb ki, Qərb Ermənistanı Cənubi Qafqazda son dərəcə təhlükəli planlarının həyata keçirilməsi üçün alətə çevirmək istəyir. Stat. Biz bilirik ki, Vaşinqton və Brüssel Ermənistanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı və Avrasiya İqtisadi İttifaqından, Rusiya hərbi bazası və sərhədçilərinin isə bu ölkədən çıxarılmasına çalışır. Biz İrəvan rəhbərliyini Qərbin ölkənin təhlükəsizlik vakuumuna sürükləməsinə və iqtisadiyyatda ciddi problemlərə yol açacaq yanlış istiqamətə yönəltməsinə imkan verməməyə çağırırıq. Statın sonu. Rusiya Xarici İşlər Nazirliyinin həmçinin bildirilib ki, Qərb Ermənistan-Azərbaycan normalaşmasının fundamental əsasına Rusiya, Ermənistan və Azərbaycan liderlərinin 2020-2022-ci illərdə nəqliyyat və iqtisadi blokadanın aradan qaldırılması üçün tədbirlərini nəzərdə tutan üç tərəfli bəyanatlar toplusunu məhv etmə cəhdlərindən də əl çəkmir. Məhz Vaşinqton və Brüsselin təzyiqi ilə rəsmi İrəvan bu sazişlərin icrasını dayandırdı. Razılaşmaların bir çox üzrə, xüsusən də qarşılıqlı nəqliyyat blokadasının aradan qaldırılması məsələsində tərəflər qarşılıqlı məqbul həll yollarına yaxın idi. Moskva bu gün də Azərbaycan və Ermənistan arasında çoxdan gözlənilən sülhə nail olmaq üçün hər cür kömək etməyə hazırdır. Biz İrəvan hakimiyyətini öz xarici siyasət xəttini qurarkən qonşu dövlətlərin narahatlığını nəzərə almağa çağırırıq. Rusiya Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edək ki, aprelin 5-də Brüsseldə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen, Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken və Ermənistanın baş naziri Nikol Paşinyanın iştirakı ilə üç tərəfli görüş keçirilib. Nəhayət, üçlü sevdaları baş tutdu. Brüsseldə ABŞ, Avropa İttifaqı, Ermənistan görüşündə Paşinyan dilənçi kimi boynu bükük, əlini açıb dayanıb, digərləri isə nə qədər bu ölkəyə yardım ayıracağını açıqlayır. Qısası, güya görüşün iqtisadi xarakter daşıdığı deyilsə də, mənzərə odur ki, Brüssel görüşünün mahiyyəti Azərbaycan və Ermənistan arasında sülh prosesinə qarşı yönəlib. Politoloq Anar Əliyev gedən proseslərlə bağlı danışıb. İzləyək. Ermənistana maddi yardımların edilməsi, iqtisadi dəstəyin nümayiş etdirilməsi ilə bağlı qərarlar qəbul edilibdir. Avropa Birliyi 270 milyon, ABŞ isə 65 milyon dollar çərçivəsində Ermənistana yardım edəcəyi ilə bağlı, iqtisadiyyatın dəstəklənməsi ilə bağlı qərar qəbul edibdir. Bu görüş birbaşa
bölgəmizdəki sülh prosesinə qarşı yönəlibdir, Azərbaycana qarşı yönəlibdir. Ermənistanın silahlandırılması ilə bağlı müxtəlif razılaşmaların imzalanması, məsələn Fransa ilə hərbi əməkdaşlığa dair müqavilənin imzalanması və yaxud da müxtəlif maliyyə vəsaitlərinin ayrılması, Avropa Sülh Fondu tərəfindən Ermənistana veriləcək silahların maliyyələşdirilməsi istiqamətdə addımların atılmasında güya hədəf kimi Rusiyadan gələ biləcək təhdidlərin, təhlükələrin qarşısının alınmasına xidmət etdiyini bəyan edirlər. Bunlar təbii ki, üzdə, bəyanatlarda səslənən fikirlərdir. Amma əsl mahiyyətdə təbii ki, bunlar hamısı Azərbaycana qarşı yönəlibdir. Çünki Qərb çox gözəl bilir ki, indiki şərtlər daxilində Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin imzalanması Azərbaycanın, Türkiyənin bölgədəki nüfuzunu, bölgəyə təsir imkanlarını daha da artırmış olacaqdır ki, buna da heç bir halda Qərb razılaşmaq istəmir və əksinə Ermənistanı silahlandırmaqla Ermənistanın növbəti yanlış xülyalara düşməsinə və təbii ki, növbəti hərbi təxribatlara, təcavüzlərə rəvac vermiş olur. Və çox təəssüf ki, mən hesab edirəm ki, növbəti Ermənistan tərəfindən törədilə biləcək təxribatlarda, baş verə biləcək faciələrdə məsuliyyət Ermənistanın hərbi siyasi hakimiyyəti ilə yanaşı, Ermənistan dövləti ilə yanaşı, Ermənistanı həmin addımları atmağa təhrik edən, qızışdıran, həvəsləndirən Qərb paytaxtları, Qərb dövlətləri də məsuliyyət daşıyır. Ağdamda partlayış baş verib, bədbəxt hadisə nəticəsində Anamanın əməkdaşı yaralanıb. Aprelin 6-sında Ağdam rayonunun işğaldan azad edilmiş Sarcalı kəndi ərazisində detonator partlayıb. Bu barədə Mina Təmizləmə Agentliyinin mətbuat xidmətindən məlumat verilib. Agentliyin əməkdaşı 2000-ci il təvəllüddü. Piriyev Anar Mürşidoğlu xidməti vəzifəsini yerinə yetirərkən alüminium gövdəli kiçik ölçülü detonatorun işə düşməsi nəticəsində əl və ayaq nahiyəsindən yüngül xəsarətlər alıb. O, müayinə olunması üçün rayon xəstəxanasına çatdırılıb. Həyatı üçün təhlükə və ciddi xəsarət yoxdur. Xocalıda kütləvi məzarlıqda tapılan daha bir nəfərin şəxsiyyəti müəyyənləşib. Məhkəmə genetik ekspertizasının hazırki mərhələsində Məhərrəmov Vagif Cəmil oğlunun şəxsiyyəti müəyyən edilib. Qeyd edək ki, daha əvvəl 8 nəfərin, o cümlədən Vagif Məhərrəmovun həyat yoldaşı Məhərrəmova Bəsirə Vəli qızının şəxsiyyəti müəyyən edilib. Onların qalıqları bugün Zabrat qəbirstanlığında dəfn olunacaq. Xankəndidə silah sursat tapılıb. Belə ki, şəhərdə 7 avtomat silahı, 2 tapanca, 3 tüfəng, 20 qumbara, 55 patron darağı, 1440 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polis əməkdaşları paytaxt və Respublikanın ayrı-ayrı rayonlarında 1 avtomat silahı, 8 tüfəng və 1005 ədəd müxtəlif çaplı patron təhvil götürüblər. Rusiya erməniləri dəstəkləyən Tatulova ilə bağlı qərar verib. Belə ki, bu ölkənin Ədliyyə Nazirliyi onun adını xarici agentlər siyahısına əlavə edib. Mən həm ruhən, həm də pullarımla ermənilərin tərəfindəyəm, deyən rusiyalı iş adamı xarici agent elan edilib. Rusiya Ədliyyə Naziri Anderson Kafelər Şəbəkəsinin təsisçisi Anastasiya Tatulovanı xarici agentlərin reyestrinə əlavə edib. Bildirilir ki, o müəyyən bir xarici mənbənin təlimatından Rusiya və ölkə ordusu haqqında mənfi imic yaratmağa yönələn yalan məlumatlar yayıb. Qeyd edək ki, 2020-ci ildə Tatulova Ermənistan-Azərbaycan münaqişəsində həm fikirləri, həm də pulu ilə Ermənistanın tərəfində olduğunu bildirib. Onun bu paylaşımından sonra Bakıda fəaliyyət göstərən Kafe Anderson adını dəyişərək bu brendlə bütün əlaqələri və əməkdaşlığı tamamilə dayandıraraq franşizadan imtina edib. Sonradan Tatulovanın özü də kütləvi yoxlamaların ardından Anderson Kafelər şəbəkəsini Vukusfilə satıb. Bundan bir qədər əvvəl isə o sahibkarların müdafiəsi üzrə ombudsman vəzifəsini tərk edib. ABŞ dövlət katibi Antony Blinkenin Ukraynanın NATO-ya daxil olacağı ilə bağlı fikirləri Fransada kəskin etirazla qarşılanıb. Vətənpərvərlər Partiyasının lideri Florian Filippo belə bir qərarın 3-cü dünya müharibəsinə gətirib çıxacağını bildirərək tezliklə qarşısının alınmasını, alınmasa ölkəsinin NATO-dan çıxmalı olduğunu deyib.
Fransa mümkün qədər tez NATO'dan çıxmalıdır. Bu təşkilatda qalmaq son dərəcə təhlükəlidir. Bu fikri sosial şəbəkə hesabında Fransa Vətənpərvərlər Partiyasının lideri Florian Filippo bildirib. O, Amerika Birleşmiş Ştatları Dövlət Katibi Antony Blinken'in Ukraynanın alyansa üzv olması ehtimalına bağlı sözlərinə belə cavab verib. Amerikanın ağılsız və son dərəcə təhlükəli bəyanatı. Gəlin tezliklə özümüzü bu tələdən qurtaraq, NATO'dan çıxaq və sülhü bərqərar edək, deyə Fransalı partiya lideri yazıb. Siyasətçinin fikrincə Amerika Birleşmiş Ştatlarının hərəkətləri dünyanı 3-cü dünya müharibəsinə yaxınlaşdırır. Onun ilk qurbanları Avropa ölkələri, o cümlədən Fransa olacaq. Qeyd edək ki, aprelin 4-də ABŞ dövlət katibi Antony Blinken Ukraynanın NATO'ya üzv olacağını, Şimali Atlantika Alyansının iyulda keçiriləcək sammitinin bu istiqamətdə körpü qurmağa kömək edəcəyini bildirib. Bu sözlər heç də bir mənalı qarşılanmayıb. Aprelin 5-də Amerikalı senator Mike Lee vurğulayıb ki, NATO'da ya Amerika Birleşmiş Ştatları, ya da Ukrayna ola bilər. Amma heç bir halda hər iki ölkə ola bilməz. Türkiyədə atışma baş verib. Şanlıurfa şəhərində avtovağzalda qeydə alınan silahlı insident zamanı ölən və yaralananlar olub. Hadisə ilə bağlı araşdırma aparılır. Türkiyədə silahlı insident baş verib. Bir nəfər ölüb, 10 nəfər yaralanıb. Hadisə Şanlıurfada şəhərlər arası avtovağzalda qeydə alınıb. Belə ki, avtobus terminalına gələn bir qrup şəxslə bilet satışı ilə məşğul olan şirkətin ofisində naməlum səbəbdən qarşıdurma baş verib. Oradakı polis əməkdaşı da davaya müdaxilə etmək istəyib. Qarşıdurma zamanı polis də daxil olmaqla ümumilikdə 11 nəfər yaralanıb. Hadisə yerinə polis əməkdaşları və təcili yardım cəlb edilib. Yaralılar ilkin tibbi yardımdan sonra şəhərin müxtəlif xəstəxanalarına çatdırılıb. Onlardan biri xəstəxanada dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır. Davam edirik. Mehdi Məmmədov öz savadı və bacarığı ilə ABŞ-nın nüfuzlu məktəblərindən birinə qəbul olub. Amma belə getsə, təhsilini yarımçıq saxlamalı olacaq. Okeanın o tərəfindən xəbər gəlib ki, Mehdi 86 min dollarlıq təhsili haqqını ödəyə bilmir. Ailənin imkanları məhduddur, təhsil üçün verilən vəsait isə aşağıdır. Bu gənc nə edəcəyini bilmir. Ekspertlər deyir ki, lazım olsa ona əlaqədar təşkilat köməkliyə edə bilər. İndi lazım biləcəklər, yoxsa yox, bunu demək çətindir. Mən Amerikanın Pensilvaniya ştatında yerləşən Drexel Universitetindən qəbul almışam. Ümumiyyətlə, universitet xərci 86 min dollardır. Amerika Birləşmiş Ştatlarında yerləşən Drexel Universitetinə qəbul olan Mehdi Məmmədov təhsil xərclərini ödəyə bilmir. Kompüter elmləri sahəsi üzrə təhsil almalı olan müsahibimiz deyir ki, bu universitetdə maksimum verilən təqaüd 35 700 dollardır. Bu isə həmin təhsil ocağında oxumaq üçün kifayət etmir. Ödənişin tam olması üçün əlavə 51 min dollara ehtiyac var. Bu pul ödəmək üçün bizim əsasən ailə finansial imkanlarımız icazə vermir ki, biz bu pulu ödəyək. Bunun üçün mən ilk halıma gələn yollardan biri dövlət proqramına müraciət etmək oldu. Dövlət proqramına müraciət zamanı verilən siyahıda gördüm ki, Amerika universitetlərinə bakalavr pilləsi üzrə dövlət proqramı uyğun deyil. Məsələ ilə bağlı Təhsil Nazirliyinə sorğu ünvanladıq. Qurumdan bildirildi ki, 2024-2025-ci tədris ili üçün 2022-2026 dövlət proqramı çərçivəsində dünyanın nüfuzlu universitetlərinin bakalavriyat və magistratura səviyyələri üzrə maliyyələşdiriləcək təhsil proqramlarının siyasi əsas götürülür. Bundan əlavə, namizədlərin universitetlər üzrə top 10-da yer alan ali təhsil müəssisələrindən istənilən ixtisas üzrə dövlət proqramına müraciət etməsi nəzərdə tutulub. Drexel Universiteti isə müvafiq siyahıda yer almayıb. Bir mənalı şəkildə hər kəs bilməlidir ki, yalnız ilk dünyada 10 nöqtə olan universitetin istənilən ixtisas üzrə qəbul olanda onun maliyyələşməsi Azərbaycan hökumət tərəfindən həyata keçiriləcəkdir. Amma bu demək deyil ki, Azərbaycanlı gənc istədikləri ölkədə hər hansı bir ali təhsil müəssisəsindən qəbul alarlarsa dünya reytinqində olmayan və bu dövlət büdcəsi tərəfindən maliyyələşdiriləcək. Bu bir mənalı şəkildə belə deyil. Dövlət proqramı.edu.az portalına daxil olmalıdırlar, baxmalıdır. Azərbaycan hökuməti 2024-cü il üçün, 25-ci il üçün müəyyənləşdirib reytingdə olan universitetləri, səhərdə olan universitetləri və ixtisasları həmin universitetlərdən qəbul alsalar, bilməlidirlər ki, onların maliyyələri dövlət büdcəsinin vəsaiti hesabına həyata keçiriləcək.
Qeyd edək ki, Mehdi 5 proqramlaşdırma və kodlaşdırma dili bilir. Həmçinin o 2 il Respublika İnformatika Olimpiyadası finalçısı olub. Amerika Birləşmiş Ştatları səfirliyinin dəstəklədiyi Bakı Amerika mərkəzində könüllü proqramlaşdırma müəllimi olub. Hələlik sizə çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabil yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Saat 15 buraxılışında təkrarən görüşərik.